Salam değerli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Xırdalanda yeni bir mənzil çəkib sizə təqdim edirəm. Bu mənzilimiz 58.5 kvadratdan ibarətdir. Bir otaqdan 2 otağa düzəldilib. Bu mənzilimiz yerləşir 3 nömrəli məktəbə yaxın. Bakı-Sumqayıt yolunun tam kənarıdır. Mənzil şəxsi istifadə üçün təmir olunub və əşyaları da ki, şəxsi əşyalardır. Satışda əşyalar daxil deyil. Təbii ki, mənzildə qalacaq mətbəx mebeli və girişdə olan bu mebellər qalacaq. Şəxsi istifadə üçün təmir olunub, 58 kvadrat yarımdan ibarətdir. 51 minə satışa çıxarılıb. Gözəl mənzildir. 13 mərtəbəli binada yerləşir. Bunun mərtəbəsi 12-dir. Üstündə yaşayış var. Mənzilimizin sanitar qovşağı görürsünüz, gözəl təmir olunub. Aksesuarlar gözəl alınıb, yəni ki, şəxsi istifadə üçün alınıb, satış məqsədilə alınmayıb. Ən yaxşısı alınıb. Demək, mənzil əşyalıdır. Bəzi əşyalar qalacaq və digər əşyaları danışıq əsasında saxlamaq olar. Hal-hazırda bu otaq qonaq otağıdır. Burada mətbəx yaradılıb. Amma buradan dəyərli izləyicilər, burada da mətbəx salınıb. Yemək pişirmək yeri buradadır. Eyvanda düzəlib belə bir yer. Tam yaşayışlı binadadır. Bu binanın qazı var, mənzilin qazı var. Burada soyuducusu yerləşdirilib. Burada sənəd şirkət daxili müqavilədir. Demək, bu bina AFA məxsusdur. Buradan keçək yataq otağı ilə tanış olaq, dəyərli izləyicilər. Buradan daxil olaq yataq otağına, dəyərli izləyicilər. Yataq otağında görürsünüz, ölçüsü genişdir. Yataq mebelləri rahatlıqla yerləşir. Amma satışda bu mebellər satışa daxil deyil. Təbii ki, mebellər çıxarılacaq. Bəzi əşyalar mənzildə qalmaq şərti ilə. Çox geniş yataq otağı var, dəyərli izləyicilər. 58 yarımdan ibarətdir. Bu mənzil 51 minə təklif olunur. Çox gözəl təklifdir. Alıb yaşamağa da yaxşı yerdir. Alıb kiraya vermək üçün də çox əlverişli variantdır. Bu mənzil haqqında daha ətraflı məlumat əldə etmək istəsəniz, buradan eyvana çıxışıdır. Yəni ki, kanalımıza abunə olun, videonu bəyənməyi unutmayın. Qeyd olunmuş nömrə ilə əlaqə saxlayın. Daha ətraflı məlumat əldə edə biləsiniz. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun.